Belə Suvar rayonunda piyada ölümü ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Oxaz xəbər verir ki, hadisə rayonun Əskərabad kəndində qeydə alınıb. 1951-ci il təvəllüdlü Əzizov Sabir Cəmaloğlu yaşadığı kənd ərazisində idarə etdiyi Vaz 2107 markalı avtomobillə hərəkətdə olarkən idarəetməni itirib və yolun ehtiyat hissəsində hərəkətdə olan həmkəndlisi 1970-ci il təvəllüdlü Səfərov Muxtar Əlioğlunu vurub. Piyada qapalı kəllə beyin travması ilə Biləsuvar Mərkəzi rayon xəstəxanasının reanimasiya şöbəsinə yerləşdirilib. Göstərilən tibbi yardıma baxmayaraq Səfərov ayın 18-i vəfat edib. Faktla bağlı Cinayət Məcəlləsinin 263.2-ci maddəsi ilə cinayət işi başlanılıb.